Dünən Ermənistan tərəfi Azərbaycanın Tovuz istiqamətində, hospital istiqamətində mərmi atıbdır. Bu da 4-cü Cinevra Konvensiyasının 18-ci maddəsini pozmaqdır. Əfsuslar olsun, bu səfərdə Ermənistan öz təcavüzkar və işğalçı siyasətini davam etməkdədir. Heç bir halda münaqişə tərəfləri hospitallara, mülki insanların toplandığı yerə mərmi, topdan, artilleri ateşinə tutmalı deyirlər. Biz buna qəti etiraz bildiririk və bu haqda müvafiq beynəlxalq qurumları ən qısa zamanda məlumatlandıracağıq.